Məhəbbət ülvi bir duyğudur. Vətənə məhəbbət isə bütün hisslərin zirvəsində dayanır. Qəlbi vətən eşqi ilə döyünənləri onun uğrunda can verməkdən heç kim saxlaya bilməz. İsmailov Sərdar Cəfəroğlu 27 avqust 1971-ci ildə Neftçala rayonunun Astanlı kəndində dünyaya gəlmişdir. Orta təhsilini almış, 2 illik hərbi xidmətdə olmuşdur. Vətənin dar günündə milli ordu sıralarına gedərək vətənin müdafiəsinə qalxır. Çıldıran yüksəkliyində için düşmüşdür və nəhayət 31 oktyabr 1992-ci ildə şəhid statusu verilmişdir. Subay idi. Adına doğulduğu kənddə küçə var. Amma Xoşqədəm xala övladının gələcəyinə yenə də inanır. İsmailova Xoşqədəm, Yerevanda doğulmuşam, gəlmişəm bu əsanıya. Mən oğlum Sərdar, İsmailov Sərdar, Cəfər oğlu. Bu Azərbaycanda burada doğulub, anadan olub. 71-ci ildə anadan olub. Belə oldu ki, getdi əskəriyə, 2 ay qaldı. Əskəridən gəldi, 2 ay qaldı, 2 aydan sonra apardılar Qarabağa. Bu aparandan bəri yoxdur. Getdim, çox yerlərə getdim. Ağdərədən bir məsələ getdim. Ağdərəni çıldıran kəndində yoxa çıxıb. Nə qədər axtarım, tapa bilmədim. Cələ rayonu, Aslanlı kəndində mən oğlum, onun üçün tikiblər burada. Abidə tikiblər, adını veriblər. Sağ olsunlar, yada salanları, sağ olsunlar, hörmət edənləri. Minnətdarım. Üzürürüm onları, teşekkür ederim. Benim uşağımın adını adlandırır, benim uşağımı yada salır. Çok teşekkür ederim, çok sağ olsun. Allah kömürler olsun. Gelip bu çeken, ben de çekip, gelip çeken balanı, Allah ömrünüzün eylesin, canlı can sağlığı versin. Allah toy kismet eylesin. Bu da benim uşağımın peçeyidir. Birine geçsin diye ara diyeyim, birine müzeye verirler, gönderirler buraya, geçsin aparsın, versin müzeye. Allah şehitte, bütün şehitlerimizi rahmet eylesin. Allah itkinlerimizi yollarına açtı, kapılarına açtı. Bütün anaları, ataları, kardeşleri, bazıları, kohum ağrabeni sevindirsin. Ben de onun içerisinde. Ne öldüğünü bilirim, ne kaldığını bilirim. Açar ağzın yumar tez tez hedaya sensinler Allah'ı değer koymam çıkar.